Xidmətlər zərfinə 1334 sayda cərrahi tipi xidmət daxildir. Bunlardan biri də koronar angioplastika əməliyyatı, yəni ürəyə stentin qoyulması əməliyyatıdır. Bugün bu haqda danışacağıq. Stent bədənin müxtəlif hissələrində yerləşən tıxanmış və ya daralmış damarların açılması üçün, eləcə də qan dövranı yaxşılaşdırılması üçün istifadə olunur. Ürəyə yerləşdirilən stentlər də ürək əzələsində olan qan axınını bərpa edir, eləcə də infarktın qarşısını alır. Həkim pasientin tibbi vəziyyətini dəyərləndirərək, eləcə də damarların tıxanıqlıq səviyyəsini yoxlayaraq stentin qoyulub-qoyulmaması haqqında qərar qəbul edir. Kəskin miokard infarktı və stenokardiya kimi ürəyin işemik xəstəlikləri olan şəxslərin ürək damarlarına stent yerləşdirilir. Bu zaman həmin pasientlərdə yorğunluq, fiziki aktivlik zamanı olan döş qəfəsində ağrı kimi simptomlar aradan qalxır. Diaqnozun dəqiqləşdirilməsi üçün lazım olan müayinələr, elektrokardiografiya, exokardiografiya, Holter monitoringi kimi müayinələr, funksional diagnostik müayinələr, laborator müayinələr, bunların hər biri icbari tibbi sığorta ilə qarşılanır. Eləcə də əməliyyat zamanı lazım olan bütün dərman vasitələri, tibbi sərflər və bütün müayinələr də icbari tibbi sığorta tərəfindən ödənişsiz şəkildə qarşılanır. Eyni zamanda qeyd edək ki, pasientlərin qidalanması da icbari tibbi sığorta tərəfindən qarşılanır və həmçinin 12 yaşa qədər olan uşaqları müşahidə edən şəxslərin də qidalanması sığorta təminatına daxildir. Xidmətlər zərfinə daxil olan digər tibbi xidmətlər haqqında ətraflı məlumat əldə etmək üçün İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin rəsmi internet səhifəsi olan itc.gov.az saytına keçid edərək baxa bilərsiniz.